Salam hörmətli izləyicilər, xoş gəltdiniz sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim lalür dəyxlər haqqında danışmaq. Deməli bir abunətim Nihat Məsimov yazır. Ə, ördək yumurtanın üstündə bir gün yatıb, bir gün yatmayanda bala çıxır. Yəqin ki, söhbət lal ördəkdən gedir. Deməli, Nihat, bu lal ördəklər kürt düşməmişdən qabaq, yəni 13, 15, 17 yumurta yumurtayıb yatırlar. Yəni necə yatırlar? Məsəl üçün, bunlar 15 dənə yumurtayacaqsa, 13 dənə yumurtayır, yatır bir gün. Durur, gəzir, bir də sabah səhər günü bir dənəsini yumurtdurur. O bir gün məsələn bir yatır, bir də durur, gəzir. Yəni bunlar elə bir ki, yatmağına az qalmış ə ocağın yəni yumurtası məsələn 13diksə bu da 15 yumurtlayacaqsa o 2 dənə yumurtanı yumurtdayana kimi yatır durur, yatır durur. Və ə, 15 yumurta tamamlanandan sonra da, yəni o bundan sonra o ördək yumurtlamayacaqsa, yəni yatacaqsa, onda o məsəl üçün bir gün yatıb, bir gün ə, belə deyəndə səhər isə durur, biraz gəzəri eləyir, bütün günü belə gəzib axşam bir də. Yəni 2-3 günə o qızışır da. Hə, qızışandan sonra o gəlir, tam yatır. Yəni Əllalı ürdəkdirsə sən ona əl vurma. Yumurtaları yığılıbdı, özü yatacaq, duracaq, yatacaq, duracaq və sonra juret kürt düşəcəkdir. Yəni o, ə, belə deyərdim, hələ qızışmayıbdı. Əbə söyün nəyə gətirmək istəyirəm? Yəni lal ürdəyi mənəcə şey demişəm ki, başda başına buraxın. E, Yumurtadı, ona əl vurmayın. E, özü e, bilir nəyinə ne, mə lazımdır. E, yumurtalar yığılandan sonra özü gedəcək tükünü tökəcəkdir və həmin yerdə yatacaqdır. Və bu e, qızışmaya da qalmış, yəni ola bizim ki, o 3 gün e, məsəl üçün axşamlar girə yumurtanın üstə yata, sərdlər dura, gəzə axşama yaxın yenə gedə yumurtanın üstə otura. Yəni siz vurmusunuz. Ondan sonra 2-3 gündən sonra o, ə, belə deyərdim, qızışıb yatacaqdır. Həmçinin də o yatdığı yerdə sizdən tökəndə o təbii ki, hərçə bir həftə 10 gün ə, çıxacaq, yeyəcək bir 10 dəqiqədən sonra təzədən gəyib yatacaqdır. Yəni lal ördək yumurtadı bir yerdə. Əl vurmusuz özü tükünü, belə deyərdim, tökür və özü yatacaqdır. Özü hər şeyə, belə deyim, hərd edəcəkdir. Siz sadəcə onun yerinə qoymusuz toyuq, digər ördək sad girib yumurtamağa və indi toyuqlar olan yerdə onu saxlamaq məsləhət deyil. Çünki toyuqlar girirlər, onu eşillər, eliyirlər, yəni yumurtalarını qıra bilərlər. Ona görə o başdan baş nə ilə buraxırsınız, özü yumurtaya yatacaq. Yəni ə, narahat olmağa dəyməz. Ə, özü bilir nə etmək lazımdır. Bax belə əzizləyicilər, bu gün də istədim bir balaca Babə nəçmin sualına cavab verəm və belə bir video hazırlayaq. Hər kəsə təşəkkürlər, kanallarımıza quşlar tv-yə, həmçinin kənd heyvanları kanalına, lal ürdəklər tv-yə abunə olun. Çünki biri-birindən gözəl faydalı videolar gəlir. Və videolarda like qoyun. Artıq dərcədə sizdən xahiş edirəm. Çünki bir çoxunuz baxırsız. Elə olur ki, məsələ 300, 500, 1000 baxış olur, amma 100 nəfər ə, ə, bəyənə və bəyənməyə. Yəni Allah bəyənənəcansə, həçən o bizlərdən artıq dərcədə xahişim odur ki, ə, ə, Abunəsizsə kanalımı izləyirsinizsə, faydalanırsınızsa xahiş edirəm videolara like qoyun. Artıq təzədən istəyirəm. Belə, sağ olun, salamat qalın əzizlərim.